Amerika Birleşmiş Ştatlarında ilk dəfə qeyri-insani ölüm cəzası tətbiq ediləcək. Yerli medianın yaydığı məlumata görə edam azot inhalasiyası ilə həyata keçiriləcək. Bu cəza formasının ilk qurbanı isə məhkum 58 yaşlı Kenneth Smith olacaq. O 1988-ci ildə sifarişli qətil törətməkdə təqsirli bilinir. Edam 2024-cü il yanvarın 25-də Alabama ştatının penitensiyarında həyata keçirilməsi planlaşdırılır. Qeyd olunur ki, həmin an məhkumun üz nahiyəsinə qaz balonu qoşulmuş maska taxılacaq. BMT Baş Assambleyasının rəsmiləri bu addımın 1984-cü il dekabrın 10-da qəbul edilən konvensiyaya əsasən beynəlxalq standartlara zidd olduğunu bildirib. Ekspertlər isə hesab edirlər ki, Amerika Birləşmiş Ştatları hakimiyyəti bu cəza tətbiqindən istifadə etməklə məhkumlara qarşı qəddar, qeyri-insani və ləyaqətini alçaldan addım atır. Qeyd edək ki, bu edam növü ilə məhkum yalnız azotla nəfəs alır və o oksigendən məhrum edilir. Hazırda Amerika Birləşmiş Ştatlarının 3 ştatında bu cəza üsuluna icazə verilsə də praktiki olaraq heç vaxt istifadə olunmayıb.